Aprel döyüşlərinin şəhidləri sırasında Fərman Əsədlinin də özünə məxsus yeri var. Döyüşlərdə qəhrəmanlıq göstərən Fərmanı onun yaxınları, dostları, vətənini sevən güləriz şən bir insan kimi xatırlayırlar. 2016-cı ilin erməni təxribatı zamanı əskərlərimizə yardım etmək istəyi Fərmanı rahat buraxmırdı. Ona görə də aprelin ikisində səhər saatlarından kürəkəni ilə birlikdə köməyə gedir. O əskərlərimiz üçün lazım olan ərzaq və digər yüklərlə Tərtər rayonuna yola düşür. Rayonun düşmənin artilleriya ateşləri altında olan ərazilərinə yetişirlər, gətirdikləri yükü əskərlərə çatdırırlar. Bundan başqa bir neçə dəfə Tərtər rayon mərkəzinə gedib gəlir, əskərlər üçün ərzaq, avtomobillər üçün isə lazımi ehtiyat hissələrini cəbhəyə daşıyırlar. Bu zaman düşmənin ağır artilleriyadan açdığı ateş nəticəsində mərminin qəlpələri onların olduğu avtomobilə dəyir. Fərman Əsədli xəstəxanada şəhidlik zirvəsinə ucalır. Övlad acısı nə qədər çətin olsa da atası deyir ki, o övladı ilə qürur duyur. Etdiyi hərəkətin qüdrəti, mərdanəliyi, mərdliyi, Azərbaycan gəncliyə layiq olan hərəkəti bir daha daxilimdə qürur yaradır ki, bərəkallahı yaradır ki, mənim ailəmdə, mənim qanımdan olan evlad vətənin müdafiəsində bir azacıq da olsa öz zəhmətini, öz insanlığını, yaxşı mənada, loru dildə deyilsə kişiliyini qoyub, kişiliyini, səhnəsini yaradıb. O bütün nəslə kökə örnək oldu. Nəsildə kökdə eləyə bilməyəcək işlərin hamısını o bir gündə subut elədi ki, vətən nədir, xidmət nədir və o şəhidlik zirvəsi nədir. Bizim hər birimiz onu yaşatdı. Könüllü. Heç kimə məsləhət eləmədən, həqiqətən də vətənin çağırışına qoşuldu və bircə arzusu var idi. Onu sonralar anası, atası danışanda bildik ki, o da arzu edirmiş ki, kaş mən də şəhid olaydım. Qeyd edək ki, ölümündən sonra şəhidimiz şücaətə görə orden və medallarla təltif edilib. Pərvin İsmailova, İlham Məmmədov, Space Xəbər, Gəncə.